Təntiməyin, tələsməyin, çaşmayın. Yerli yersiz həddinizi aşmayın. Qazan gəlib qaynamamış daşmayın. Yoldaşımız səbir, dözüm olacaq. Bugün sabah dünya bizim olacaq. Bax Təbrizin dünya ərkin dünyası. Yol tanrının haqqı dərkin dünyası. Əvvəl axır dünya Türkün dünyası. Üç gün, beş gün, gecim tezim olacaq. Bugün sabah dünya bizim olacaq. Yeni düzən, yeni mizan qurandı. İlk andımız, son andımız Turandı. Soraq verən peyğəmbərdir, Qurandı. Nə yozulsa xeyrə yozum olacaq. Bugün sabah dünya bizim olacaq. Qovuşacaq bölünənlər, bölgələr. Nurlanacaq qaranlıqlar, kölgələr. Biriləcək Oğuz xanlar, bilgələr. Türbə səcdə, Türkə təzim olacaq. Əvvəl axır dünya bizim olacaq. Əvvəl axır dünya Türkün olacaq.